Prezident İlham Əliyevin ölkəmizdə rəsmi səfərdə olan Türkiyə dövlət başçısı Rəcəb Tayyip Erdoğanla təkbətək görüşü keçirilib. Təkbətək görüşdən sonra prezidentlərin iştirakı ilə Azərbaycan-Türkiyə sənədlərinin imzalanma mərasimi olub. Nəqliyyat, kiçik və orta biznes, media sahəsində strateji əməkdaşlıq haqqında anlaşma memorandumları, qarşılıqlı olaraq vizadan azad etmə haqqında sazişə dəyişikliklə bağlı protokol imzalanıb. Dövlət başçıları Qələbə Paradı münasibətilə hazırlanan Zəfər Paradı adlı poçt markası və birinci gün zərflərini möhürləyiblər. İmzalanma mərasimindən sonra prezidentlər mətbuata birgə bəyanatlarla çıxış edib. Azərbaycan prezidenti deyib ki, bugün imzalanmış bir neçə sənəd Türkiyənin inkişaf etmiş sənaye məhsullarını Azərbaycana təqdim edəcək. Yol, dəmir yol layihələri və infrastruktur layihələrində Türkiyə və Azərbaycan şirkətləri bərabər iştirak edəcəklər. Bütün bu layihələrin qısa vaxt ərzində həyata keçirilməsi bölgəyə yeni nəfəs gətirəcək. Qarabağ dünyanın ən gözəl bölgələrindən biri olacaqdır və əminəm ki, bizim türk qardaşlarımızın yardımı ilə buna biz nail olacağıq. Bugün artıq biz konkret projələr haqqında danışdıq. Yol projələri, dəmir yolları projələri, alt yapı projələri, bütün bu projələrdə Türkiyə və Azərbaycan şirkətləri bərabər iştirak edəcəklər və bütün bu projələri qısa vaxt ərzində həyata keçirilməsi bölgəyə yeni nəfəs gətirəcəkdir. Və biz danışdıq ki, Şuşa şəhərinə yeni avtomobil yolu, Türkiyə şirkətlərinin inşa edəcəyi avtomobil yolu inşa ediləndən sonra bərabər inşallah Şuşa şəhərinə gedəcəyik. Prezident İlham Əliyev deyib ki, Ermənistan müharibədən düzgün nəticə çıxarıb əsassız iddialardan əl çəkərsə, onun da əməkdaşlıq platformalarında yeri ola bilər. Əgər Ermənistan rəhbərliyi müharibədən düzgün nəticələr çıxararsa və öz iddialarından, əsassız iddialarından əl çəkərsə və gələcəyə baxarsa, o zaman onların da bu platformada yeri ola bilər. Biz buna açıq və müharibədən sonra Azərbaycanın mövqeyi və verilən bəyanatlar bunu deməyə əsas verir. Biz bu səhifəni bağlamalıyıq, biz bu ədavətə son qoymalıyıq, bunun təşəbbüskarı biz olmamışıq. Prezident Rəcəb Tayyip Erdoğan da Türkiyə-Ermənistan sərhədlərinin açılması üçün şərtlərini bəyan edib. Yine kardeşimin az öncə də ifadə etdiyi platform konusunu doğrusu ben de çok önemsiyorum. Gerekirse altılı bir platform da oluşturabiliriz. Eğer dedim bu konuda olumlu adım atıldığı takdirde biz de kapalı olan kapılarımızı açarız. Ama yeter ki bu olumlu adımlar atılmış olsun. Biz de yani kapılarımızı Ermenistan'a kapatalım diye bir derdimiz yok. Çünkü biz barışın güvercinleri olmak istiyoruz. Barışın adımlarını atmak istiyoruz. Kaldı ki bizim Ermenistan halkına da bir kinimiz yok. Sıkıntı bizim Ermenistan'ın yönetimiyledir. Benim ülkemde 100.000'i aşkın Ermeni vatandaşım var. Mətbuata birgə bəyanatdan sonra Prezident İlham Əliyevin və xanımı Mehriban Əliyevanın adından Rəcəb Tayyip Erdoğan və xanımı Əminə Erdoğanın şərəfinə nahar verilib. Bununla da Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfəri başa çatıb. Heydər Əliyev Beynəlxalq Aeroportunda Ali Qonağının şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb, Prezident və xanımını havalimanında Baş Nazirin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin müavini Ramiz Həsənov və digər rəsmi şəxslər yola salıblar.